Ruhi əsəb və narkoloji xəstəliklərdən əziyyət çəkənlərin müalicə şəraitinin yaxşılaşdırılması istiqamətində mühüm addım atılır. Gəncədə tikilən xəstəxana müasir tələblərə cavab verməklə belə insanların cəmiyyətə sağlam halda inteqrasiyasına xidmət edəcək. Son tamamlama işləri aparılan tibb ocağı 200 çarpaylı olacaq. Ötən ilin iyrundan inşa edilən psixiatriya xəstəxanası zirzəmi ilə birlikdə 6 mərtəbəlidir. Birinci mərtəbəsi inzibati işçilər üçün nəzərdə tutulan binada əsas və ehtiyat girişlər nəzərdə tutulub. Dəmir, beton və hörgü işlərinin yekunlaşdığı tikilinin digər mərtəbələrdə isə ümumilikdə 200 çarpaylıq 150 palata yerləşəcək. Su və elektrik xətlərinin çəkilişi yekunlaşıb. Mərtəbələrdə mətbəx və sanitar qovşaqları inşa edilib. 50-yə yaxın işçi tərəfindən tikilinin daxili və fəsadında işlər aparılır. Qapı və pəncərələr eləcə də asma tavan quraşdırılır. Binanın bir hissəsində inzibati binadır. Həkimlər, müəyyən köməkçi işçilər olur. Bir tərəfindən də xəstələr. Hansı ki, hər otaqda 3 çarpayı, 2 çarpayı, müəyyən hər cür xəstəliyin növündən asılı olaraq hər cür şərait yaranmışdır. Hazır yemək burada xəstələrə paylanmalıdır. Ona da hər cür şərait yaradılıb, həm otaqlarda, həm mətbəx çamaşırxanada. Ondan əlavə də su təchizatıdır, elektrikdir, santen istilik xəttidir. Hamısı xəstələrə uyğun olan şəraitin yaxşı olması üçün hər cür şərait yaradılmışdır. Daimi su təminatını həyata keçirmək üçün həyətdə hər biri 225 kub metrlik 2 su hovuzu, nasosxana, transformator stansiyası, eləcə də ayrıca mətbəx də inşa edilib. Xəstəxana mərkəzi istilik sistemi ilə isidiləcək, məhz elə bunun üçün də həyətdə 80 kvadrat metr ərazidə qazanxana da inşa edilib. Hazırda xəstəxananın həyəti də abadlaşdırılır. Gecə işıqlandırma dirəkləri və skamyalar qoyulur. Yaşıllıq ərazi salınır. Səhiyyə ocağında işlərin ilin sonuna yekunlaşdırmaq nəzərdə tutulub. Elnur Vahidoğlu, Kamran Laizadə, Gəncə.